Değerli izleyicilerim, bugün size birinci zavrakta 3 sot yarım torpağın içinde yerleşen 7 otaklı 2 mertebeli bir güzel mənzili təqdim edirəm. Əzizlerim, gördüğünüz gibi bu həyətdə bisetkası, evden əlavə xodu çöldə olan 2 otaklı da əlavə vardı. Kiraya kimisi verirlər. Bu kürsüsü evin, əzizləyicilərim. 2, 3, 4, 5. Yerdə 7 daş kürsüdür. Bu bizim evimizin birinci giriş hissəsidir, birinci mərtəbənin. Burada da otağı. Bura mətbəx. Bu sanuzel. Ləkkənin altında belə. Bura bizim evimizin ikinci mərtəbəsi. Buradan balkona çıxır. Bura bir yatak otağı. Yine ikinci otağı. Bura aile otağı. Burada yine bir yatak otağı. Bu sandalye. İkinci mertebede bu da beşinci yatak otağı. Ezrem diye dediğim gibi birinci mertebede yani küçesi kodu Abdülman'ın iki otakta əlavə var. Qiymət 150 min manatdır. Real alış üçün endirim yeri əsrətin olacaq.